Hoş gelip bizi yad eledin. Meşhedi ibad benifise hoş gelip bizi yad eledin. Bir de görek ne oldu ki bizi şad eledin. Bir de görek ne oldu ki bizi şad eledin. Kişi sen ol, ben sizi her zaman desen yad ederim. Kişi sen ol, ben sizi her zaman desen yad ederim. Siz beni dəvət eyleyin, gör sizi necə şad ederim. Siz beni dəvət eyleyin, gör sizi necə şad ederim. Sağ ol ay Meşhedi. Meşhedi senin mezen olsun de ahı sene ne devet. Meşhedi senin mezen olsun de ahı sene ne devet. Ne zaman gelsen bilginen daim göreceksen hürmet. Ne zaman gelsen bilginen daim göreceksen hürmet. Meşhedi bir tacirdir ki çağrılan yere ar elemez. Meşhedi bir tacirdir ki çağrılan yere ar elemez. Yok eğer dəvət olmasa o yeri heç vaxt dar elemez. Yok eğer dəvət olmasa o yeri heç vaxt dar elemez. Sözümüz sözdü Kişi kimi besele ise ver elini, sözümüz sözlü kişi kimi besele ise ver elini, sözümüz sözlü kişi kimi besele ise ver elini, sözümüz sözlü kişi kimi ver elini. Ay Meşhedi, ne oldu sana? Diyesen kocalmışsan ha. Şimdi ben ne kadar kozu olsam da deyərəm min Zeynallı cavana. Bəli, özü de ben koza niye oluram ki? Koza o Ramiz Məmmədovdur. Bəli, Ramiz. dişleri tökülüp, saçı ağarıp, özü de yerinden terpene bilmir. Ben ki elhamdülillah kuş kimiyəm, maşallah deyin, göz değmez. Maşallah. Meşhedi, Haca, ben seni tanıdım. Respublikanın emektar artisti Ramiz Məmmədov. Bəli tamaşaçılar, bugün mevsim qəhrəmanı, əməkdar artist Ramiz Məmmədov. Ramiz bəy, xoş gəlmişsiniz bir daha. hoşunuz olsun. Çok sağ olun. Sizi görməyimizə çox şadıq. Çok sağ olun. Ben de sizi görmeyime şadım. Buyuruz bura. Buyurun. Ah. Johnny sizi Ay səsləyir. maşallah. John'un sesi Johnny'yim. Soprano'dur, soprano. Memnun oldum. Salam Jonka. Salam. Elimi dişleme. Ramiz bəy, necəsiz? Çok sağ olun. Musiqili komediya teatrında Üzeyir Hacıbəyevin O Olmasın Bu Olsun operettasında iki obrazı yaratmışsınız. Bir Rıza bəy, sonra isə Hambal. Bu bir-birindən fərqli olan obrazlar sizin için çətin olmayıb ki? Evvela bütün obrazlar yarananda çətin yaranır. Sonra əlbəttə yavaş-yavaş o tamaşaçı ilə redaktör olunur və axırda gəlir bir tamam kamal obraza çevrilir. Mən onları əlbəttə bu iki quruluşda mən oynamışam. Birinci quruluşda mən Vaqif İbrahim oğlunun quruluşunda mən orada Rıza bəy oynamışam. İkinci quruluşda bizim Cənnət Səlimova xanımın, gözəl rejissorumuzun quruluşunda Hambal rolunu oynamışam. Şimdi Allah qoysa Meştibazı da tiyatronun 100 illiyinə oynayaram inşallah. Bəs, Qismət olsa. Rıza bəy obrazını yaradanda Hambalı kim oynayırdı? Mən Rıza bəy deməli oynayanda Hambalı Arif Quliyev oynayırdı. Arif Quliyev. Bəs Hambalı oynayanda Rıza? Hambalı oynayanda Elçin Həmidov.
Rıza bəy oynayır. Ramiz müəllim, mən indi sizi maraqlı bir oyuna dəvət edirəm. Buyurun. Sual-cavab oyunudur. Siz 11 sualın 10'una cavab versəz, qalib olacaqsınız. Johnny, Bəli, bu suallar sən bilən nə suallardır? çox çətin suallardı. Hə? Bu Həm də suallar... məşhur aktyorlara aiddi. Hə, görürsün Johnny bilir. Bu suallar bizim böyük aktorlarımıza aiddir. İndi, yəni ki siz də qalib olmaq istəyirsiniz. Hədiyyəmiz də var. Qalib kim olmaq istəmir ki? Hədiyyə varsa deməli qalib olmaq da olar da. Başlayaq. Başlayaq. Sualları mən bir-bir oxuyuram, siz cavab verirsiniz. Olar. Birinci sual. Opera və Balet Teatrının səhnəsində Koroğlu operasında Mehdi Məmmədovun quruluşunda Keçər Həmzə rolunu kim oynayıb? Keçər Həmzə. Firudin Mehdiyev. Düzdür. İkinci sual. Akademik Milli Dram Teatrının səhnəsində Hamlet tamaşasında Tofiq Kazımovun quruluşunda Gertruda rolunu kim ifa edib? Ertuğrul da Hamlet'te. Şəfiqə Məmmədova. Bravo. Növbəti sual. Akademik Milli Dram Teatrının səhnəsində Kəndçi qızı tamaşasında Vahid rolunu kim ifa edib? Həsən Ağa Turabov görmüşəm və deyirsən Mövsüm Sənanidir. Mövsüm Sənani, Həsən Ağa Turabov isə dublör. Dublör. Mən Həsən Ağa'nın ifasında baxmışam. Yəni. Düz cavabdır, qəbul olunur. Növbəti sual. Akademik Milli Dram Teatrının səhnəsində Əliqulu evlənir tamaşasında Mehdi Məmmədovun quruluşunda Əliqulu rolunu kim ifa edib? Ağa Sadıq Gəlaybəli. Düzdür. Növbəti. Akademik Milli Dram Teatrının səhnəsində Aydın tamaşasında Tofiq Kazımovun quruluşunda Aydın rolunu kim ifa edib? Həsən Ağa Turabov. Bu da düzdür. Johnny, görürsən? Görürsən nə çox bilir? Musiqili Komedi Teatrının Maşallah. səhnəsində Məmmədəli Kurorta gedir tamaşasında Məmmədəli rolunu kim ifa edib? Lütfəli Abdullayev. Bu da düzdür. Ondan sonra Siyavuş Aslan. Bu da düzdür. Opera Balet Teatrının səhnəsində Sevil tamaşasında Mehdi Məmmədovun quruluşunda Balaş rolunu kim oynayıb? Nə günlərə qaldı öz cəza. Rəşid Beybudov. Düzdür. Gənc Tamaşaçılar Teatrının səhnəsində Komsomol poemasında Gəray bəyi rolunu kim ifa edib? Böyük aktör Yusuf Vəliyev. Düzdür. Və Johnny, neçə sual qalıb? Neçə suala cavab verir? Düz cavab var. Aha. Opera Balet Teatrının səhnəsində Qız Qalası baletində Gülyanaq rolunu kim ifa edib? Johnny. Deyəsən bilmədim. Kimdir? Mən deyim. Hə? Mən də bilmirəm. Qəmər Almazzadə. Görürsən. Təəssüf. Elşan'a da bravo. Akademik Milli Dram Teatrının səhnəsində Vaqif tamaşasında Ədil İskəndarovun quruluşunda Xuraman rolunu kim oynayıb? Fatma Qədri. Bravo. Və sonuncu sual. Akademik Milli Dram Teatrının səhnəsində Orlean qızı tamaşasında Janna Dak rolunu kim ifa edib? Hökümə qurban olur. Düzdür. Johnny. 11 sualdan 10 suala düzgün cevap verdi. Və sizi təbii ki hədiyyə gözləyir. Bax bu da Galibimizin hediyesi. bu da sizin hədiyyəniz. Bu xəncər. Bu xəncərdir bu ki. Bax. Çox sağ olun. Təbrik edirik sizi. Bravo. Bu xəncər. Ramiz müəllim, mən bilirəm ki, sizin bizə sürpriziniz var. İndi siz hazırlaşana qədər, əziz tamaşaçılar, biz isə gözəl bir rəqsə tamaşa edirik. Necə məsləhət. Buyurun.
Ay Allah bundan 3 tane ver. Evde dul kalmışlara ver. Arvadım boşamışlara ver. Tam arzu kalmışlara ver. Ay Allah bundan 5 tane ver. Yine başladı. Buna bak. Mən bir dənəsini burada saxlaya bilmir. 5 dənə arvad istəyir. Ay arvad bayram axşamıdır deyirsən arzu eləmək də olmaz. Hərənin ürəyindən bir arzu keçir də. Bəxtəvər, mənim ürəyimdən burada qara qanlar axır. Sən mı kefdəsən? Qara qanlar nə olub yenə? Gəmilərin batır. Nə olacaq? Uşaq 3 gündə evdən çıxan deyə, hələ Üç bu gün- günə qədər bir xəbəri çıxmıyor. 3 gün də evdən bəs bunu sən mənə niyə demirsən? Mıxlayım onun qulaqlarını divara. 3 gündür ki, ayıq görürəm ki. Ha? Ayıldığın indi də 5 dənə arvad arzulayırsan. Sən də zarafat edirəm özüm üçün də yox bir 10 dənə. zarafat. Sən almışam fərəzən günə çıxmışam hələ bir 5'in dalı. Sən mənə de görüm bu qırışmal harda olsun. Xalası ilə zəng eləmisən? Hə? Hər yerə zəngilənmişəm. Yer qalmayım ki, soruşmayım ondan. Ha? Amma bir xəbər yoxdur. Yoxdur. Yox. Sən öləsən güclə başımı düzəltmişdim, mayamı batırdı. Yaxşı gözümün qorası. Sıxma gözümün qorası. Harda olsa gələr bayram axşamıdır. Qarın ki acıdı ye, Hə. gələcək. Sən ondan narahat Ay olma. kişi, o bir dənə baxıcı var, Bəhruz. Aha. Gedim onu Falsi? baxdırmışam, hə. Hə. Baxdırmışam ona, deyir ki, oğlun xoş xəbərlə gələcək. Ha? Ha. Falsı deyil. Hə, o sözü dedi Əgər mənə. falsı deyirsə deməli gələcək. Doğrudan. Sən Nə öləsən. bilim Ha. valla. İndi falsılar var ha. Hə. Mən inanıram onlara. Doğrudan. Papacanım. Ha? Bizim müdürə dedi ki, Hə. sən qalacaqsan yerində. Hə. Amma biraz xərcin çıxacaq. Aha. Sənin zansın necə demiş ya elə də oldu. Ha. Doğrudan. Ümumiyyətlə indiki falçılar bura nədir ki? Tüm dünyada nə baş verəcəksə qabaqcadan hamısını deyirlər. Yaxşı, Hə. ay kişi. Bəs bu falçılar bilmir ki, sən bu zəhrimar araqlı nə vaxt ərgiləcəksən? Hə, yox, onu daha bilməzlər də. Çünki Deyirəm o də. kompüterlərına daxil deyil bu. Deyirəm axı, Bəli, hə. onu bilə bilmirlər də, məsələ burası. Çox heyf, çox heyf, çox heyf. Sən mənə bax, o nədir orada? Nə? Pilisosu qoy, ora bax, ora bax. Nədir orada? Nədir orada? O pilisosu hara qoymusan sən? Orada. Zəng. Bayram. Ay Allah, oğlumun zəngi Seyrandır. Hə. Zəngindən Gör tanıyıram. necə tanıyır? Zəngindən özlər. Bayramın mübarək ay papa. Gel Gülüşkan. Çor papa, çor papa. Ala, diyan Bayramın mübarək papa. Diyan bir dənə, diyan. İşim gəldi. yox. İşim Amma yox. istəmə, Yox, yaxşı yox. sən mənim canım istəmə. Deyirəm işim yoxdur diyan da. Ala, qırışma. Ha papa. 3 gündə hardasan sən? Hardaydın mənim Hə? balam? 3 Hardasan gündür. 3 gündür? Papa. Hay can. Ne papa? Tanış olun arvadımdır. Nə? Neyindi? Arvadımdayım ama. Sən hardan gəlsən indi? Zakistan. Bu ne danışır? Hardan? Gülüşkan'a Zakis'e gitmiştik. Ala, 3 gündür sen buna göre etmişsən evdə. Papa dedim bu yılın işini gelenle koymayak da. Gerek Ya, Allah. sən mənim canım Gerek Allah. istəmə. Sən istəmə Yox, mən bir istəmirəm, bircə istəmirəm. dənə sual verəcəm mən. Yaxşı Seyran, mənim balam. Ha mama. Oğlum mama sənə qurban olsun. Bəs bu qız bilir ki, sən bu günə qədər neçə dəfə evli olmusan? Bilir. Bilir. Ha papa. Bilir. Yaxşı. Bilir ki ya. Amma istəmə. Ve istəmirəm, Sən söz mənim canım, bilirəm. bir dənə sual. Bilir ki ya, bilir ki. Anom, əvvəlki gəlinlərlə necə rəftar eləyir? Bilir, Bilir papa. bilir. Bilir. Mən də bir dənə sual verəcəm. Bax, bircə dənə sual. Mama qurban. Aycan mama. Bu kızımız bilir ki sen bugüne kadar neçə il dişdiysən ha. Evə bir manat pul gətirməmsən, onu bilir. Bilir mama bilir. Ala, gelişmez, necə bilir? Bilir, bilir. Onu bilir, bunu bilir. Və sənin neyvə gedir? Nə evə gedir sənin? Hə? Xahiş edirəm, bizim yenicə qurulmuş müstəqil ailəmizin daxili işlərinə qarışmayasınız. Biz razı ola bilmərik ki, xaricdən kimsə bizim müstəqil ailəmizin daxili işlərinə qarışsın. Həm də ki, bu Helsinki aktında nəzərdə tutulmuş insan hüququna ziddir. Berekallah. Berekallah. Gəlin deyilə diplomatdır, diplomat. Ya papa. Hardan bildin?
Nəyi? Gülüçka həqiqətən də diplomatdır. Doğrudan. Diplomat deyə Gülüçka. Diplomat da. Ay kişi, gəlinlərdən bugünə qədər həkimi olub, müəllimi olub, buğalteri olub, amma diplomat olmayıb. Sən diplomatla çətin yola gedəsən arvad. Yaxşı da. Bu sənin üçün həkim-məkin deyil. Yaxşı. Bu diplomatdır, diplomat. Yaxşı, oğlum, Seyran, mən balam deyə. Bəs siz harda yaşayacaqsınız? Gülüçka, üzr istəyirəm. Mama. Ay can. Papa. Can. Mən istəyirəm ki, Hə, hə. biz elə bax burada yaşayaq. Belə Harda? Keçbil. Siz bugündən persona non grata olursunuz. Nə olur o kişi? Beş salam. Bərəkallah. Bərəkallah. Nə dedi oluruq biz? Bu diplomat dili də arvad sən başa düşməzsən. Gəlmin bilir ki, biz bu evdə xoşa gəlməz, arzu olunmaz şəxsik. Bəli, 24 saatın ərzində biz komamızı tərk eləməliyik. Bəli. Ay kişi, Hə. bu baxıcının dili falıymış, kağızı falıymış. Bəs deyirdi ki, mən xoş xəbər eşidəcəm. Bundan da xoş xəbər, hə? Evimizə gəlin gəlir. Özü də diplomat gəlir, diplomat, diplomat. Bu gündən Görəcəyik. sonra bizimlə press konferensiyalar, briefinglər, iki tərəfli diplomatik görüşlər keçirtəcək gəlinimiz. Bəli. Deyirəm ki, ay kişi, bundan sonra görəcək günlərimiz var imiş. Hə, beş necə, arvad. 21-ci əsrin gəlinlərinin öhdəsindən gəlmək üçün gərək ya hüquqşünas olasan, tarixi yaxşı biləsən, 5-6 xarici dil biləsən. Hələ üstəlik Cavanidən cazı da öyrənəsən. Bəli, Baxsı, bəli. Necə deyərlər, əsir təzə, gəlin təzə, il təzə. gözün aydın əllərinə xına çək, arvadağa arzumuz açdı çiçək, arvadağa arzumuz açdı çiçək, nur özünü indi o da həm közə, gəlin təzə, əməl təzə, il təzə, vur özünü indi o da həm közə, gəlin təzə, əməl təzə, il təzə. Görecekli günlerimiz var imiş, evvelkiler bundan lütfü kar imiş. Görecekli günlerimiz var imiş, evvelkiler bundan lütfü kar imiş. Daş değil ki yürek bu derde düze, gelin teze, emel teze, il teze. Daş değil ki yürek bu derde düze, gelin teze, emel teze, il teze. Kimi gəlin düşməz heç ələ, canınıza salacağam vəlvələ, canınıza salacağam vəlvələ, başıma duz çevir gəlməyim gözə, gəlin təzə, əməl təzə, il təzə, başıma duz çevir gəlməyim gözə, gəlin təzə, əməl təzə, il təzə. Görecekli günlerimiz var imiş, Evvelkiler bundan lütfü kar imiş. görecekli günlerimiz var imiş. Evvelkiler bundan lütfü kar imiş. Daş değil ki yürek bu derde düze, gelin teze, emel teze, il teze. Daş değil ki yürek bu derde düze, gelin teze, emel teze, il teze. Gelin teze, emel teze, il teze. gelin teze, emel teze, il teze. Ay kişi. Bravo! Əməkdar artist Ramiz Məmmədov. Ve musikili komedi tiyatro aktrisası Nahide Orucova alkışlar. Bravo!
gənc müğənni və gənc aktyor İlkin Miskərli. Çox sağ olun, sizə minnətdarım, çox sağ olun. Ramiz sağ olun. müəllim, süper idi. Çox sağ ol. Qonaqlarımızı yola salırıq. Çox sağ olun. Siz getmirsiniz. Biz sizi belə buraxa bilmərik. İndi bu saat əziz tamaşaçılar reklamlardan sonra mütləq yenə Benifsə qayıdın. Hörmətli tamaşaçılar, indi Ramiz müəllimlə Naidə xanım maraqlı bir oyun nümayiş etdirəcəklər. Deməli, oyunumuzun şərti belədir. Bu xırda pulları növbə ilə stakana atırsınız. Yenə pul. Kimdə su daşsa, o məğlub olur. Kimdə daşmasa, o qalib gələcək. Və təbii ki, ona gözəl bir hədiyyə düşəcək. Yenə hədiyyə olacaq. Bu pulların yerinə başqa bir metal olmazdı, ancaq pul olmalıdır. Bu oyunun adı elə pul oyunudur. Bu pula baxıram bir şeir yadıma düşdü. Bizim rəhmətlik gözəl satirik şairimiz Rüfət Zəbiyoğlu. Allah rəhmət eləsin. Deyir, tağ atıb pul zoruna cibdə badımcan yetişir. Pul üçün düşmən olur qardaşa, qardaş didişir. Əlimə pul gələcəkdir, qağa, ovcum gicişir. Ay can, ay can. Nə gözəl şeydir bu pul, hər şeyə imkan budur. Bu. Nədir pul? Mülk, maşın, tazə kəsilmiş mal əti. Sənə pul göstərərəm, yalta bilərsən ələti. Pula qeyrət deyənin zərrəcə yoxdur qələti. Adı məhşur cahan, afət-i dövran budur. Bu. Çox gözəl. Buyurun, növbə sizindir. Ramiz, mimo gelirsen. Mən öyrənirəm. İllərdən də ata bilərsiniz, o da Öyrənirəm. 2-2 yapmalı olur. O daha var. Sen bizi çaştırma oğlan. Bir dənə xod kanyon elədim. Yaxınlaşırıq yavaş-yavaş. Maestro gərgin anlarda artıq tələsməyin, yavaş-yavaş. Yavaş, yavaş. Silkələmin. Aha, buyurun. Hadi xanım, tələsməyin, indi daşıyacaq. Daşmayıb. Çıxarlıq elədik. Ben buradayım, daşmayıb. Yok, daşmayıb. Daşmayıb. Naidə xanım, tələsməyin. Tələsməyin. Aha, daşmadı. Daşmadı. Yox, mən görmürəm, daşmayıb. Daşmayıb. Yox, daşmayıb. Siz niyə çıxarlıq eləyirsiniz? Daşdı. Sonuncu daşmayıb. Buyurun. 10 köpür Ne verməlidir. bilirsən sonuncu? Xırda verin. Yox, o məndədir. Nə olsun, o məndə olmalıdır da bir də. Yaxşıdır, sən özünkilər altındadır. Ortadan yox, oradan daşıyacaq. Bravo. Daşmadı. Naidə xanım. Tələsməyin. Indi daşacaq.
Daşdı. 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 Yox. Daşmadı. Əziz tamaşaçılar, hələ daşmayın. Ay balam daşdı. Daşmayı baxın. Daşmayın. Yox. Buyurun Yaşa. 10 qəpik. Yok. Xuliqanlıq eləmə. Şuf, xırda qutardı. Var Beş sen. Xırda qəpik. qutardı. 5 tane dəldi deyib tutarım. Dizən daşmadı. Daşmayın. İndi daşar. İndi daşar. Daşmadı. Haydi xanım buyurun. İndi daşacaq. İndi daşacaq. Artıq çünki daşmadı. Daşdı. Daşmadı. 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 İndi daşar. Yaxşı da. Yavaş. Ramiz yavaş elə daşmasın. 1-1. Oyumuzu xahiş edirəm şərtlərimi pozmayın. Lap ma böyüyünü atıram görürsən. Siz cığallıq edirsiniz. Siz suyu əlinizlə Gözlə. Daşma. Su əl. İndi Su əlinə daşacaq. tutma. İndi özə daşacaq. Buyurun. At. İndi iyi. Bax o balacaları saxlayıb onu Yox, gətir. yoxdur. Deyə əlində yox. Daşmadı. Bravo. Daşmadı. İndi daşar. Daşdı. Daşmadı. Elə isə daşmadı. Daşdı ben buradan gördüm. Buradan da daşdı buradan da. Elə isə qalib gəlir Nayda xanım. Alışlar gəlir. Və əlbəttə ki Bax, bax, söz bax. verdiyimiz kimi hədiyyə. Bax, daşmır. İndi də. Nayda xanım buyurun. Ramiz, biz buna bir yerdə qulaq asacağıq. Gəl. İndi də əziz tamaşaçılar alqışlarla Nayda xanımı yola salırız. Çok sağ olun ki geldiniz. Eli boş da yok ha, hediye ile. Məni hədiyyə ilə yola salırlar. Ramiz, çox sağ ol. Sən bir daha uğurlar. Təbrik. Sağ olun. En iyiydi. Hediye değil. Hediye getməliydi. O yesinə qismət olmalıydı. Çok güzel. Ramiz müəllim, indi də gəlin İlhamə xanımın gözəl bir mahnısını dinləyək. Buyurun. Yandım döndüm külen neynim döndüm solan gülen neynim ümidim var hele neynim saadetim gel. Yandım döndüm külen neynim döndüm solan gülen neynim ümidim var hele neynim saadetim gel. Beni orada yaka yaka ey yar batma gel günaha gel yar batma gel günaha. Beni orada yaka yaka ey yar batma gel günaha gel. Ey yar batma gel günaha gel. Hicran beni çekti dara, hiç bilmirəm gedim hara. Sen üst tuttun uzaklara, müebbetim gel. Hicran beni çekti dara, hiç bilmirəm gedim hara. Sen üst tuttun uzaklara, müebbetim gel. Gel talihim gel. Genelinden sinem dağlı, sen mi haksız, ben mi haklı? Ömrüm günüm sana bağlı, gel talihim gel. Genelinden sinem dağlı, sen mi haksız, ben mi haklı?
Ramiz müəllim, Bəli. indi də vaxt gəlib çatdı şəkil altı söz oyunu. Aha. Bu ənənəli bir oyundur. Aha. Bütün benefisçilər bax burada öz fikirlərini yazıblar. Aha. İndi də növbə sizindir. Mən nə istəyirəm, etməliyəm? bir neçəsini oxuyum sizin üçün. Yox, ehtiyac yox. Mən nə etməliyəm? Siz bax bu şəkilə yazılı surətdə öz fikrinizi bildirməlisiniz. Ha, belə əyanı olmaz. ancaq Əyanı yazmaq. olmaz, yazmalısınız. Çox maraqlı fikirlər var, bir neçəsini oxuyum. Yox, zəhmət çəkmə. Mən öz fikrim dağıla bilər. Hə. Mən qoy baxım bir. Hə. Aha. Bu üç xanım burada nədən danışırlar? Bu üç xanım burada danışmır. Bir xanım əsas o barmağını da belə eləyir. Yəni ki, o nəsə O birilər qulaq assın. O birisilər nəsə onlara deyir. Mənə gəlir deyir ki, Maraqlıdır, nə deyir? deyir mən Yazın, yazın. deyir qızlar gözünüz aydın olsun. Mən Meşribada ərə gedirəm. Çox Hə? maraqlı fikirdir, hə Johnny? Meşribada ərə gedirəm. Qızlar. Qızlar Gözünüz aydın olsun. gözünüz aydın. Aydın olsun. Sevinirim. Gözünüz aydın. Sabah Meşədi Yılada ərə gedirəm. Xoşbəxt olsunuz. Ərə gedirəm. Sağ əlim başınıza. Sağ əlim. Sağ əlim başınıza. Qoldu şəkil altınızı. Əssalam. Əziz tamaşaçılar, Ramiz müəllimin fikirləri. Qızlar, gözünüz aydın. Sabah Məşədə İbada ərə gedirəm. Sağ əlim sizin başınıza. Bravo. Çox gözəl. İndi də Ramiz müəllim. Buyurun bura. Bizim burada şikayətlər və təkliflər kitabımız var. Aha. Burada mütləq öz şikayət təkliflərinizi yazın və sonda əl izinizi qoyursunuz və yavaş-yavaş biz sizinlə sağollaşırıq. Məclisi tərk edirəm. Yavaş. Təəssüf ki. Çox təəssüf. Buyurun. Darıxma, yenə gələcəyəm. Gözləyəcəm. Darıxma. Johnny, son vaxtda çox mədəni olmusan. Nə yazıram bana? Nə ileri gəlsin. Öz Bilərəm sonra. şikayət və təkliflərinizi. Baxın, qonaqlarımız. Tərif, təklif, şikayətiniz varsa mütləq qeyd edin. Mən John abi qaldım. Sonra deyərəm. Johnny, siz Paris səfərə gittiniz qaldınız. Paris səfərə gitmədiniz. Paris səfərə gittiniz qaldınız. Yeni mahnılar yazdınız mı? Yox hələ. Üzərində işləyirik. İşləyirsiniz. Cavan müəllim yazır mahnı artıq. Cavan müəllim mahnı yazır. Aranjman kimi eləyir. Özüm eləyim. Özünü. İçinləmizə aranjmancı tutmuş. Nəsə yaxşı. Klip çəkdirəcəksən Johnny. Mütləq. Səni başrol. Məni başlayır. Böyük şərəf olar mənim üçün. Yaxşı. Biraz arada yazın. Yaxşı. Aynı sesi gün yazar. Əl izinizi qoyacaqsınız mütləq. Maestro, çox sağ olun. Bravo. İndi elə özünüz də tamaşaçılarımız üçün oxuyun. Şikayət və təklifinizi. Ah. Benefisin uzun ömürlü olmasını arzu edirəm. Uğurlar sizə. Və indi əlinizi yaxşı-yaxşı baxın. Beləmi? Bəli. Yaxşı-yaxşı batırın, yaxşı-yaxşı. Aha, aha. Buyurun, əl izinizi də qoyun. Ya Allah.
Ramiz müəllim, çox sağ olun ki, Benifsə gəldiniz. Bizim təklifimizi qəbul elədiniz. Çox sağ olun. Sizə təşəkkür edirəm. Ələlxüsus Johnny'yə də təşəkkür edirəm. İndi də əziz tamaşaçılar, alqışlarla maestronun gözəl müşahidə ilə Ramiz müəllimi yola salırıq. Sağ olun. Əziz tamaşaçılar, bu da Ramiz Məmmədovun Benifsi. Növbəti Benifsin qonağı kim olacaq? Anonsları mütləq izləyin. Hələlik!